Rəqəmsal oyunlar artıq o qədər populyarlaşıb ki, nəinki uşaqlar, hətta ətrafımızda belə oyunları saatlarla oynayan böyüklər də var. Lakin böyüklərdən fərqli olaraq bu oyunların uşaqlara göstərdiyi təsirlər daha ciddi və qalıcı ola bilər. Hazırki internet əsrində bütün növ oyunların əl çatan olması vəziyyəti daha da təhlükəli hala gətirir. Belə ki, heç bir tənzimləyici mexanizmanın olmadığı, onlayn mağazalardan yüklənən oyunlar uşaqlarda qorxu, həyəcan və stresi səbəb olur. Hətta bəzən belə oyunlar onları ölmədə təşviq edir. Pedagoq Rafiq Məmmədov deyir ki, oyunların hamısı uşaqlar üçün zərərli olmasa belə, bu onların zamanla asosiallaşmasına gətirib çıxara bilər. Bəzi oyunlar insanlara müsbət təsir eləsə də, bəziləri insanlar, uşaqlar üzərində aqressivliyi artırır. Məsələn, elə oyunlar var ki, uşaqlar bu oyunları oynadıqda, onlarda aqressivlik həddindən artıq artır, cəmiyyətə qarşı aqressiv olur, özünə qapanır, özünü təcrid eləyir, asosiallaşır. Bəzi oyunlar var isə, həmin bu oyunları oynadıqda uşaqlarda bir növ intihara meyillik artır. Oyunlar var ki, bunlarda mərhələli şəkildədir. İlk öncə onlara müəyyən tapşırıqlar verilir, yüngül tapşırıqlar tapşırılır və uşaqlar bunları icra edirlər və bir müddət sonra onlarda və həmin növbəti tapşırıqda özünüzü öldürün və yaxud da başqasına xəsarət yetirin kimi tapşırıqlar verilir. Rafiq Məmmədov həmçinin bildirir ki, belə situasiyalarda valideynlərin uşaqlarla daimi ünsiyyətdə olması çox önəmlidir. Valideyn uşağını izləməlidir, onu təqib eləməlidir və ona baxmalıdır ki, hansı həyat şəraitindədir uşaq hansı hissləri keçirir. Uşağınız özünə çox qapanırsa, digərlərindən ünsiyyətini kəsibsə və onun bədənində müxtəlif xəsarət izləri varsa, uşağı ciddi nəzarət altına almaq lazımdır. Və valideynlər evdə internetin özünə də filtrlər qoyaraq, müəyyən açar sözləri yazaraq həmin saytlara girişini də məhdudlaşdıra bilərlər. Müasir dünyamızda telefonları, smartfonları uşaqların əlindən tam almaq mümkün deyil. Onları məşğul edərək, onları məşğələyə cəlb edərək bu kimi zərərli vərdişlərdən qorumaq olar. Psixoloq Rübaba Mərdanova deyir ki, uşaqlar özlərini oyundakı personajın yerinə qoyurlar. Bu da uşaqların zamanla şiddətə normal baxmasına gətirib çıxarır. Şiddət oyunu oynayan uşaqlar bu oyunların əksərində uşaq özünü oyundakı xarakterin yerində hiss edir. Ekranda silah, onu tutan əl görünür, qarşı tərəfdəki düşmənlər tərəfindən öldürülməmək üçün uşaq tam diqqətini oyuna verir, sanki döyüş səhnəsindədir və həmin an uşağın gözlərində dəhşət, ürək döyüntülərində sürətlənmə, həyəcan, əsəb hissi olunur. Vurulmamaq üçün gərginliklə əli silahda olan uşaq qarşısına çıxanı vurmaq, öldürmək üçün hazırdır. Və hətta hər ölüm uşaqda bir sevinc, özündən razılıq hissi yaradır ki, bu da real həyatda da uşağın artıq şiddətə normal baxmasına, hər hansı bir uşaqla münasibətində istəmədiyi bir vəziyyət yaşayanda oyunda istifadə elədiyi şiddəti burada da düşünür ki, bunu eləyə bilər. Psixoloq həmçinin qeyd edir ki, uşaqlardakı oyun asıllığının qarşısını almaq üçün interneti həyatımızdan çıxara bilmərik. Uşaqlarla emosional münasibətləri və nəzarəti gücləndirmək onlar üçün daha faydalı olacaq. Zaman keçirən uşağın hansı oyunlar oynadığını, nə ilə vaxt keçirdiyini yaxından izləməliyik. Yəni, uşaq nəzarətsiz qalmamalıdır. Oyun müddətini müəyyən eləməliyik ki, sən gün ərzində internetdə nə qədər vaxt keçirə bilərsən. Oyunların uşağın həyatında geniş bir yeri tutmasına səbəb uşağın valideyni ilə, yaxınları ilə istənilən qədər zaman keçirə bilməməsidir. O emosional boşluğun olmasıdır ki, uşaq bu boşluqdan, o boşluğu doldurmaq üçün həmin o oyunlardan istifadə edir. Ona görə valideyn bacardığı qədər uşaqla vaxt keçirməlidir. Təəssüf ki, bugün valideynlərin əksəriyyəti heç bu barədə ümumiyyətlə maariflənməyib. Valideynə deyəndə uşaqla doğru zaman keçirmək, o deyir ki, mən nə etməliyəm ki, uşaq üçün çalışıram, ona istədiyini alıram. Halbuki bunlardan daha önəmli olan valideynin uşağa sevgi verməsi, onun güvən deposunu doldurması, uşağa hörmətlə yanaşması. Yəni, bütün bunlar olduqca vacibdir ki, uşaqlar özünü internetdən asılı hesab eləməsin.